Sumqayıt yol idarəsi deyirlər, Sumqayıt yol idarəsinə, Sumqayıt yol idarəsi atır Bakı yol agentliyinə. Bakı yol agentliyi dedi ki, bu icra və icra Abşeron rayon icra hakimiyyətliyidir. Bakı Masazır yolunun təmir olunmaması və 569 nömrəli marşrut xəttində olan avtobus azlığı vətəndaşların narazılığına səbəb olub. Onlar yağış və palçıqda avtobusa minə bilməməkdən şikayətçidirlər. Vətəndaşlar avtobusların sayının artırılmasını tələb edirlər. 569 marşrutun cəmaatın bax gəlib olanlar da yerdə qalır. Bax belə də gəlir. Hamısı presslənib cəmaat içəri qaçır. Nömrə problem deyil, yel yoxdur, avtobus vermirlər. Nömrə neynəsin bura? Nömrə neynəsin dayı? Fikirləşirdim ki, qoşumuz var oğlan. Bəli. Birdən-birə ağlıma gəlmişdi. Dedim ona deyərəm bu. Yerdə qalan cəmaat da minə bilmir. Uşaqlılar burada hamısı qalıblar. Heç kim maşruta minə bilmir. Masazırda, Masazır böyük bir yerdir. Masazır kəndi. Amma digər bax bu yağışda havada cəmaat qalır çöldə. Qapı da açıq belə maşrut gedir. Siz dediniz ki, nə istəyirdiniz deyəsiniz. Bax bax bunu qoyacağam internetdə bax bu gün gecə. Yoldan deyil qardaş, bu maşruttan, tabii, yoldandır, maşruttan deyil. Maşrutun böyüyünü də verməyəsin. Sabah bunun qarı var, gəlməkdə var, burada balaca maşındır, qıraqlarda. Arvad uşaqdır, adam minə bilmir, yaxın gedəmir. Dədiyim mən, yolumuz da içində, maşın heç bilir, deyən maşın var, amma maşın bu yola görə vermirlər bura. Maşın, belə də cəma hamı əziyyət çəkir. Əziz tamaşaçı, burada taksilər qulur, Cantəpəyə qədər 1 manata, 3 manata aparırlar demək olar ki. Amma Memar Əcəmi stansiyasından tıxac olmadığı anda 1 manata, tıxac olduğu saat 5-dən sonra bütün taksilər manat yarıma Masazıra gətirir. Birinci dönən ki, Masazır körpüsünə çatanda Azar Araz Marketin yanına qədər və yaxud da yuxarıya Yeni Bakı ətrafında avtobusda 525 gəlib işte. Qalan cəmaat isə ya ayaqla burada hərəkətdədirlər. Avtovağzaldan Masazır istiqamətində 21 kilometr, 11 kilometr yoldan 4 kilometr demək olar ki, asfaltdə qalanları bərbat haldadır. Ona görə də bura doğru dürüst marşrut verilmir. Siz daha nə demək istəyirsiniz? Qardaş. Görən nə olur, nə deyəcəklər? Çəkiliş də o gün olub. Özüm şəxsən ictimai kanalı, ictimai televiziyada danışdım. Amma buna baxmayaraq, yol işlədən qardaşla da danışdıq, nümayəndə, sahibkarla da danışdıq. Bu sahibkarlıq deyil. Demək olar ki, bu yol idarəsini, yəni hər kəs, necə ki, mühtərəm prezidentimiz deyir ki, bələdiyə atır icranın üstünə, icra atır bələdiyənin üstünə, ikisi də əlbir olaraq deyir. Bu işləri yerinə yetirməməkdə qaçırlar. İndi bəs biz nə edək bu yağışda? Kimiz də avtobusa minə bilmədik. Hə, qaldıq. 3 dənə, 4 dənə avtobus buraxmalıyıq. Neçə dənə biz buraxmalıyıq ki, bax, mən də işə gecikirəm. Mənim üçün maraqlıdır. Mən saat 6-da yuxudan durub 7-də çıxıram. Siz saat işdə durursunuz işə gedib çatmaq üçün. Mən açıq bir pensiyoner adamım, amma gedirəm şəhərlər çıxıram, dəvələrim dalıyacaq. Yəni ki, axşamlar gəlib bu vaxt, bura çatanda mən qalıram yolda. Cəmaat bax belə gəlib yığışıb, kimin pulu var, biraz evinin büdcəsindən keçir, minir taksiyə yağışda qalmamaq üçün gedir. Qalanları isə bax burada dayanıb gözləyir. Kiminsə ürək sözü var? Gözəl marşrutumuz haqqında. Birinci dəfədir burada belə. Asılıqda gəyirsən, bacım. Oh, sakit, bir heç kim danışmır. Nəfət çıxı ki, danışsın zaman. Əziz tamaşaçılar, 569-cu marşrutdayıq. 11 kilometr yoldu. Bakı-Avto vağzalından Masazır yolu boyu. Yolun bərbat halda olduğuna baxmayaraq, bərbat haldadır, ona görə də bizim yolumuzu düzəltmirlər. Bu xalq bax belə əziyyət çəkir. Xanımla, bəlkə nəsə deyəsiniz, bugün qoyaq çəkilişə. Asılıqda ölsünlər.